Daha bir beynəlxalq təşkilat Azərbaycan iqtisadiyyatı ilə bağlı nikbin proqnozunu açıqladı. BMT-nin Dünya İqtisadiyyatının Vəziyyəti və Perspektivləri adlı hesabatına əsasən 2022-ci ildə Azərbaycan iqtisadiyyatı 4%, 2023-cü ildə isə 4,1% artım nümayiş etdirəcək. Hesabatda Azərbaycan da daxil olmaqla region ölkələri üçün iqtisadi artımın əsas driveri kimi şəxsi istihlakın artımı göstərilir. Daxili tələbat yüksəlib, iqtisadi aktivlik çoxalıb. Pandemiya ilə bağlı iqtisadi məhdudiyyətlərin də aradan qaldırıldığı göstərilən hesabatda enerji sektorunda qiymət artımı iqtisadi artımın əsas qüvvəsi kimi qeyd olunur. Eləcə də inflyasiya ilə bağlı da proqnoz verilib. Mərkəzi Bankın ötən ilin 11 ayın nəticələrinə görə inflyasiya göstəriciləri 6,6% olub. Amma BMT-nin proqnozuna əsasən, bu il Azərbaycanda iqtisadi artımla yanaşı inflyasiya da aşağı düşəcək. Proqnoza əsasən 2022-ci ildə inflyasiya faizi də mülayimləşəcək, 8%-ə qədər aşağı düşəcəkdir. Və inflyasiya faizinin aşağı düşməsinin əsas səbəbi kimi Mərkəzi Bankın həyata keçirəcəyi sərt pul siyasəti göstərilmişdir. Və ümumiyyətlə qeyd edim ki, bu bütün region ölkəsi üçün, deməli MDB ölkələri üçün də eyni proqnoz, oxşar proqnozlar vardır. Və dünya ölkələri qarşısında duran əsas problem olan inflyasiya probleminin həllini Mərkəzi Bankın keçirəcəyi sərt pul siyasəti ilə Praktik olaraq həm Azərbaycan hökuməti, həm də bir sıra beynəlxalq qurumlar 2022-ci ildə Azərbaycanda iqtisadi artımın olacağını proqnozlaşdırır. Beynəlxalq maliyyə qurumları tərəfindən bu rəqəm 2-7% arasında dəyişir. Hökumət də rəsmi proqnozlarında 2022-ci ildə də iqtisadi artımın davam edəcəyini gözləyir. Bu rəqəm həm də onunla bağlıdır ki, 2021-ci ilin yekunlarına görə iqtisadi artım göstəricisi 5%-dən çox olub. Qeyri neft iqtisadiyyatında 7,2% artım qeydə alınıb. Bütün bunlar isə onu deməyə əsas verir ki, qeyri neft sektorunda əldə edilən irəliləyişlər davamlı olacaq. Sözügedən sektorda bu ildə artımın olacağı ehtimalı edilir. Ümumilikdə isə Azərbaycan regionda ən çox iqtisadi artım nümayiş etdirən ölkədir. Azərbaycan artım faizinin stabil olmasına nail olan ölkələr sırasındadır. Artımlar isə bilavasitə büdcə gəlirlərinin çoxalmasına təsir eləyir. Əli Rızaev, Alidə Fərhadqızı, İqtisadiyyat Xəbərləri.